Salam. Bir neçə ay bundan öncə öldürülmüş Nərminin qatilinin ilkin olduğuna inanırsınızmı? Xeyr, inanmıram. Çünki, yəni, ortada bir dəlil, sübut və rəsmi açıqlama yoxdur. Ona görə inanmıram. Yəni, Nərminin də öldürülməsini çox pis qarşılayıram. Bu bizim cəmiyyətimiz üçün həqiqdən artıq negatif haldır. Ona görə də rəsmi açıqlama Daxili İşlər Nazirliyindən verilməlidir. Ona görə də onun verildikdən sonra mən inana bilərəm bu halınca haqqında. Rəsmi məlumat olmadığına görə inanmıram. Bu, azına zağlı bir yalandır. Yəni, öldürməyə bir yalandır da. Heç inanmıram. Yəni, onun ancaq dövlət qurumları açıqlamasını verər. Aydınlıq gətirək ki, yəni, Nərmini bu nəkəsi öldürür, kimsə öldürür. Sizcə açıqlaması verilibmi? Xeyr, açıqlaması versə yəqin inanardır. Suala cavab olaraq, məndə hadisələrin tezliyi biraz şübhə yaratdı. Çünki yəni, Nərminin qaçırılması və Nərminin ortada olmaması çox uzun müddət çəkmişdi. Ondan sonra ictimai rəy elə bir vəzifə gəldi ki, artıq dövlət rəhbərliyi də bu işə öz diqqətini göstərən oldu. Və prezidentin o çağırışından sonra, prezidentin xüsusi göstərişindən sonra hüquq mühafizə orqanlarının bu qədər qısa vaxtda tapmağı biraz işin içinə mənim fikrimcə hələ ki, yəni dəqiq rəy üçün məncə kifayət qədər fakt yoxdur. Ona görə yəni mən hələ ki tam da günahlandıra bilmərəm. Mən heç baxmamışam, heç də deyə bilmərəm. Yəni baxmamışam, baxmadım, çəkmə deyə bilmərəm. Nərmin haqqında isə? Nərmin haqqında məlumatım var. Amma qatilə haqqında yoxdur məlumat. Çünki özünün ölümü haqqında xəbərim var, amma qatil haqqında yoxdur. Belə faktlara əsasən inanmaq baxımından deyirsə belə şəxs olaraq inanmıram. Nəyə görə inanmırsınız? Nə bilim, tip olaraq o, həmin insanın o işi törədə biləcəyi biraz mənə qəribə gəlir. Ki, nə bilim, çox belə savadlı adam oxşuyur, intelligent adam oxşuyur, belə eşitdiyim qədərilə Moskvada falan oxuyur, belə. Nə bilim, sağ ol. Mən 21 yaşım var, mən hələ 21 ildə belə bir yalan görmüşdüm, mən xeyr inanmıram. Nəyə görə inanmırsınız? Xeyr, inanmıram, yəni sadəcə bunu deyə bilərəm. İnanmırsınız? Yalandırma hüququm nə qədərdə onu deyə bilmərəm. Siz elə şeylə var ki, təhlükəsizlik xidmətlərinin öz işi. Yəni, mən onu cavablandırsam, düzgün çıxmaz. Nə qədər cavablandıracağımı dəqiq deyə bilmərəm. Ən yaxşısı, mətbuat belə deyim də, mətbuat deməklə deyil, yəni onu konkret araşdırılmalıdır, onun belə deyim də, istintaq var, istintaq əməkdaşları var. Onlar nə qədər araşdırıb düzgün cavab versələr, mən şəxsən ona inanıram ki, onlar nəsə düzgün cavab verə bilərlər. Mətbuat, məsəl üçün, indi siz desəz ki, belə olub, mən inanmaram. Çünki orada nə siz olmuşsunuz, nə mən olmuşam. Orada kəndin cəmatı olub, orada olan, necə deyim, cəmatı özü görüb, nə olub, onu özü deyil. Amma qaldı digər məsələlər ki, o, necə deyim, araşdırılmadır, istintaq mərhələləridir, cəmatın dindirilmə məsələləridir, insanların dindirilmə məsələləridir. Onlar bizim işimiz deyil, nə də mətbuatın işi deyil. Onu təhlükəsizlik xidmətləri baxmalıdır, onlara istintaq əməkdaşları cavab verir. Yəni, biz sadəcə vətəndaşların mövqeyini, fikrini öyrənməyə çalışırıq. Yəni, siz buna inanırsınızmı o ilkinin öldürdüyünə, Nərminin? Ola da bilər, olmaya da bilər. Yəni, mən inanıb-inanmağım bir önəmli deyil. Yəni, ola da bilər, olmaya da bilər. Mən deyim, inanıram, olmaya bilər. Deyirəm, inanıram, sabah deyərlər ki, olmaya. Xeyr. Niyə görə? Təbii deyil. İnanırcı deyil. Sağ ol. Sağ ol. Mən o haqqında sadəcə eşitmişəm. O qatili kimsə o öz layiq cəzasına çatmalıdır. Başqa onu deyəm. Dəqiq baxmamışam. Vaxtı bir söz deyə bilmərəm. Ancaq qatil öz layiqli cəzasını almalıdır. Başqa bir söz deyə bilmərəm. İnanmıram, bu deyil. Sağ olun.